44 günlük vətən müharibəsindən qazanılan qələbəyə həsr edilən zəfər.az saytının təqdimatı keçirilib. Saytda vətən müharibəsinin gedişatı, baş verən mühüm hadisələr yer alıb. Prosesi əks etdirən foto və videolar yerləşdirilib. Sayt 12 bölmə və 4000 səhifədən ibarətdir. Sayta daxil olan istifadəçilər vətən müharibəsi ilə bağlı məlumatlar əldə edə 7765 şəkil və 757 video ilə tanış ola bilərlər. Saytın logosu özündə 3 elementi əks etdirir. Onlar birləşərək xalqımızın 44 gündə keçdiyi zəfər yolunu simvolizə edir. Vahid ideya, vahid amal uğrunda dəmir yumruq kimi birləşmiş Azərbaycan xalqının milli qürurunun, mübarizəsinin, əzimkarlığının canlı dastanıdır. Saytda müharibədə azad olunan ərazilərin ardıcıllığı xəritələr vasitəsilə də izah olunub. Ermənistanın törətdiyi müharibə cinayətləri də əsas diqqət çəkən başlıqlardandır. Zəfəraz saytı 44 günlük vətən müharibəmizin virtual salnaməsidir. Sayt ensiklopedik formada hazırlanıb, azad olunmuş torpaqlarımızda quruculuq işləri ilə bağlı məlumatlar bu saytda görə biləcəksiniz bundan sonra. İlkin olaraq Azərbaycan dilində təqdim edilən saytın ingilis və rus bölmələrinin hazırlanması da planlaşdırılır. Geri gəlmişkən, Qarabağa təşkil edilən müntəzəm marşrut avtobusları ilə Şuşa və Ağdama səfər edəcək şəxslərin bilet alması üçün yaradılan yolumuz Qarabağa.az portalı istifadəyə verdib. Portalda vətəndaşlara 3 müxtəlif məkandan çıxış imkanı təqdim olunub. Yanvarın 24-dündən etibarən onlar bilet alaraq Bakı, Bərdə və Əhmədbəylidən Şuşa və Ağdama səfər edə bilərlər. Maksimum 5 sərnişin üçün bilet almaq imkanı yaradılıb. Əhmədbəyli Şuşa üzrə həftədə 4 dəfə, digər istiqamətlərdə isə həftədə 2 dəfə səfər olacaq. İşğaldan azad edilmiş ərazilərə təşkil olunan avtobus reislərinə ilkin mərhələdə 18 yaşdan yuxarı Azərbaycan vətəndaşları bilet ala bilər. 18 yaşdan aşağı vətəndaşlara azad edilmiş ərazilərə valideynlərin müşayiəti ilə də getməyə icazə verilmir. Hər bir sərnişin fərdi qəza sığortası ilə təmin olunub.